Dəyərli dinləyicilər, bugün 1404-cü ilin Bəhmən ayının 20-si, 2026-cı ilin fevriyə ayının 9-u Araz News Radiosunun xəbər bültəni ilə qarşınızdayım. Xəbər başlıqları: Sipahdan Güney Azərbaycanlı türk fəallara edam cəzası istənildi. Xaricdəki İranlı restoranlarına Pəhləvi baskısı. Tərəfdarları Rza Pəhləvinin şəkillərini asmağa məcbur edirlər. İranda islah tələb fiqurlara qarşı həbs dalğası başladı. Azər Mənsuri və Cəvad İmam tutuklandı. Batılı düşüncə quruluşundan xəbərdarlıq. İran və Amerika arasında diplomatik anlaşma ehtimalı çox azdır. Əli Xameneyi ordunun hava qüvvələri fərmandehləri ilə görüşmə oturumuna qatılmadı. İranda əfv çəlişkisi. Hökumət mediası əfv dedi, Ədliyyə Başqanı təksib etdi. Əli Larijani Ummana səfər edir. Xameneyi xalqdan 22 bəhməndə Cümhuriyyə İslamiyyə vəfadarlıqlarını elan etmələrini istədi. Xəbərlərin ayrıntıları: Sipaha bağlı İmam Hüseyn Universitetinin öyrətim üyəsi Məcid Behestani'nin yayımladığı məqalədə Amerikanın İrana qarşı olası savaş senaryoları müzakirə edilərkən, Azərbaycanlı türk fəalların güvənlik çözüm yolu olaraq açıq şəkildə edam edilməsinin önə sürülməsi kəskin təpkilərə və tənqidlərə səbəb oldu. Behestani və Nəhayət Savaş başlıqlı yazısında İranın şimal-qərbində onun deyişi ilə pan-türk qrupların fəaliyyətə keçməsindən bəhs edərək, bu durumun qarşısını almaq üçün Azərbaycanlı fəalların edam edilməsini təklif etdi. O, eyni zamanda bu cəryanlar bastırıldıqdan sonra Əliyev ordusunun türk qardaşlarına dəstək vermək amacı ilə hərəkətə keçə biləcəyini iddia etdi. Açıqdır ki, bu açıqlamalar sadə bir güvənlik analizi olmaqdan ötə Güney Azərbaycan türklərini daxili düşmən olaraq göstərmək və İranda türk vətəndaşlarına qarşı dövlət zorakılığına zəmin hazırlamaq anlamına gəlməkdədir. Sosial mediada yayılan raporlar bəzi Avropa ölkələri və Kanadada Rza Pəhləvi tərəfdarlarının İranlı restoranlarına və mağazalarına gedərək iş sahiblərinə və işçilərə Rza Pəhləvinin fotoqraflarını və onun səltənəti nişanı anlamına gələn bayrağı asması üçün təzyiq göstərdiklərini ortaya qoydu. Bəzi iş yeri sahibləri bu müraciətlərin qeyri-rəsmi təftiş mahiyyətində olduğunu və təhdid edici bir atmosferdə keçdiyini bildirdilər. Tənqidçilər bu hərəkətlərin sadə bir şəkil asmaqdan ötəyə keçdiyini, bir çox durumda sözlü münaqişələrə, hətta iqtisadi boykot və sosial mediada etibarsızlaşdırma təhdidlərinə qədər çatdığını vurğulayırlar. Müşahidəçilər bildirirlər ki, bugün səltənətçilərin sərgilədiyi bu davranışlar Cümhuriyyə İslaminin davranış modelləri ilə nigaran edici bir bənzərlik daşıyır. Son etirazlardan sonra artan güvənlik atmosferi nəticəsində İranda islah tələb cəryanın ən az 4 tanınmış siması tutuklandı. İranın daxili mediası İttihad-ı Millət Partisinin baş katibi Azər Mənsurinin İslahat Cəbhəsinin digər üzvləri ilə birlikdə tutuklandığını rapor etdi. Bu bilgilərə görə İbrahim Əsgərzadə, Mohsen Əminzadə və İslahat Cəbhəsinin sözçüsü Cəvad İmam da tutuklananlar arasındadır. Şərq qəzeti bu şəxslərdən əlavə İslahat Cəbhəsinin ən az 2 başqa üzvünün də evin zindanındakı dadsetanlığa çağrıldığını yazdı. Azər Mənsurinin vəkili tutuklananlara qarşı hələ heç bir rəsmi ittihamın irəli sürülmədiyini, həbs edilmə səbəbinin isə ailələri və vəkilləri üçün hələ də qaranlıq qaldığını bildirdi. Siyasi müşahidəçilər islah tələblərin etirazların təşkil edilməsində heç bir rolu olmadığı bir şəraitdə həbs edilməsini, siyasi atmosferin daha da daralmasının və hakimiyyətin sistem içi hər bir tənqidçi səsi susturmaq çabasının göstərgəsi olaraq dəyərləndirirlər. Etibarlı bir batılı düşüncə quruluşu və ya think tank Tehranın əvvəlki mövqelərini davam etdirməsi səbəbilə İran ilə Amerika arasındakı həstəyi müzakirələrində diplomatik bir yol açması perspektivinin çox məhdud olduğunu bildirdi. Savaş Araşdırmaları Enstitüsü
Məskət müzakirələri ilə bağlı son raporunda İranın nükleer və ya həstəyi danışıqlarında tutum dəyişikliyinə dair heç bir əlamət göstərmədiyini bildirdi. Rapora görə Amerika öz tutumunu köklü şəkildə dəyişdirmədikcə, müzakirələrin gələn mərhələlərində bir razılaşmanın əldə edilməsi uzaq görünür. Bu enstitü, Cumhuriyet İslami Xarici İşlər Baxanı Abbas Əraqçının son açıqlamalarına istinadən Tehranın balistik raket proqramı, bölgəsəl niyabəti qruplara dəstək və eyni zamanda uranium zənginləşdirmə səviyyəsi kimi qonularda güzəşt etmək niyyətində olmadığını vurğuladı. Təhlilçilər İran hakimiyyətinin bu məsələlər üzərində dayanması və geri çəkilməməsi üzündən müzakirələrin çıxmaza girdiyini düşünürlər. Bu durum bölgədə gərginliyin davam etmə ehtimalını artırır. Bu prosesinin ağır sonuçları isə hər şeydən öncə İran xalqının üzərinə düşəcəkdir. İrandan gələn xəbərlər və yayımlanan görüntülər Cumhuriyet İslami rəhbəri Əli Xameneyinin 19 bəhmən münasibəti ilə keçirilən ordunun hava qüvvələri və hava müdafiəsi üzvləri ilə görüşmədə iştirak etmədiyini göstərir. Xamenei, 57 inqilabının ildönümü tədbirləri çərçivəsində keçirilən bu mərasimə hər il mütləq surətdə qatılardı. Ancaq bu il keçmiş illərin əksinə hava qüvvələri kadrlarından bir qrubun Cumhuriyet İslami'nin banisi Ruhullah Xomeyninin nəvəsi Həsən Xomeyni ilə görüşdüyü görüldü. Digər tərəfdən silahlı qüvvələrin baş qərargah rəisi Əbdurrəhim Musavi başqa bir mərasimdə çıxış etdi. Musavi bu proqramda Cumhuriyet İslami rəhbərinin nümayəndəsi olaraq iştirak etməkdən iftixar duyduğunu bildirdi. O, çıxışında Amerikanın İrana möhtəməl saldırısına toxunaraq bölgə ölkələrinə dolayısıyla xəbərdarlıq etdi və bölgəsəl savaşın alovu təcavüzkarları hədəf alacağına baxmayaraq, bu savaş bölgənin gəlişməsini və ya tövsiyəsini illərcə geriyə aparacaqdır, dedi. Hava qüvvələri personeli və fərmandehləri ilə keçirilən bu görüşmə hər il 19 bəhmən 1357-ci ildə Hümaferan birliklərinin Ruhullah Xomeyni ilə Rifah mədrəsəsindəki görüşməsinin yadigarı olaraq təşkil edilir. Cumhuriyet İslami rəhbəri İran ilə İsrail arasındakı savaş başladığından bəri uzun müddət umum qarşısına çıxmadı və o dönəmdən sonra da sadəcə məhdud bir neçə tədbirdə göründü. İran qəzetinin İRNA xəbər ajansına istinadən Cumhuriyet İslami rəhbərinin dey ayı etirazlarında tutuklananların bir qismi üçün əfvi qəbul etdiyi xəbərinə baxmayaraq, Ədliyyə Sistemi Başqanının net açıqlamaları belə bir əfvin əsasən gündəmdə olmadığını göstərdi. İran qəzeti 20 bəhmən bazar ertəsi günlük sayısında Ədliyyə Sistemi Başqanının mərkəzi ustanına səfəri sırasında son hadisələrdə tutuklananlar üçün əfv təklifi verdiyini və rəhbərin də bunu qəbul etdiyini iddia etmişdi. Ancaq Ədliyyə Başqanı Qulam Hüseyn Mohseni Ejeyi bu xəbərdən sadəcə bir gün öncə mərkəzi ustanının hozə və universitet ustadları ilə görüşməsində 22 bəhmən illik əfv listinin hər ilki kimi hazırlandığını, ancaq mövcud şərait və son fitnə olaraq adlandırdığı proses səbəbilə güvənlik dosyaları ilə əlaqəli olanların, o cümlədən dey ayı etirazlarında tutuklananların adının əfv listindən çıxarılması üçün əmr verdiyini bildirdi. Təsnim xəbər ajansı bazar ertəsi günü verdiyi xəbərdə Milli Güvənlik Ali Şurasının baş katibi və Cumhuriyet İslami rəhbəri Əli Xameneyinin müşaviri Əli Laricaninin Seşənbə, yəni çərşənbə axşamı günü bir heyətlə Ummana səfər edəcəyini bildirdi. Amerikalı və İranlı diplomatlar geçən həftə Ummanda qeyri-müstəqim danışıqlar aparmışdılar. Bu danışıqların amacı Amerikanın İran yaxınlığındakı dəniz qüvvələrini artırdığı bir şəraitdə diplomatik yolları yenidən canlandırmaqdır. Söz konusu müzakirələr Tehranın möhtəməl bir saldırıya qarşı sərt cavab veriləcəyi xəbərdarlığından sonra başlamışdır. Təslimin verdiyi məlumata görə, Laricani bu səfər çərçivəsində Umman Krallığının yüksək rütbəli məqamları ilə görüşəcəkdir. İran və Amerika arasında gələcək danışıqların tarixi və yeri haqqında hələ rəsmi bir açıqlama verilməmişdir.
Cumhuriyet İslami rəhbəri Əli Xameneyi yayımladığı 4 dəqiqəlik video mesajında İran xalqına müraciət edərək 22 bəhmən yürüyüşlərinə qatılıb rejimə olan vəfadarlıqlarını göstərmələrini istədi. 57 inqilabının il dönümündən 2 gün öncə yayımlanan bu video mesaj, Xameneyinin 37 il sonra ilk dəfə hava qüvvələri fərmandehləri ilə görüşməyə qatılmadığı bir dönəmə təsadüf edir. Xameneyinin bu tədbirə qatılmaması geçmiş 37 ildə görülməmiş bir hadisə olaraq dəyərləndirilir. İranın Amerika ilə gərginliyinin artdığı və əskəri saldırı təhlükəsi ilə qarşı-qarşıya qaldığı bir şəraitdə, habelə etirazların qanlı şəkildə bastırılmasından sonra Xameneyi televizyon mesajında milli qüdrətin raket və uçaqlardan daha çox millətlərin iradəsinə və müqavimətinə bağlı olduğunu söyləyərək xalqı rejimi müdafiə etməyə çağırdı. Dəyərli dinləyicilər, Araz News Radyosu'nun bugünkü xəbər bültəni başa çatdı. Bizimlə olduğunuz üçün sizə təşəkkür edirik. Bir sonraki bültənədək bizi izləməyə davam edin.